Yunus tabinlerden olan Mutarif ibn Abdullah ibn Şihhi rahimahullah deyir ki, eğer kalbim çıxardılsa ve deyir sol elime koysa, kalbim çıxardılıp sol elime koysa ve bütün xeyirler de getirilip sağ elime koysa deyir. Mən deyirim o xeyirleri de kalbime yerleştirmem. Yalnız deyir Allah subhanahu ta'ala həmin xeyirleri o kalbə yerleştirmədikcə. Yani o kalbinin şeyh burada başlaması için, yani xeyirler elimde olsa, kalbim de elimde olsa, mən onun içine kalbime yerleştirə bilmərəm. Yani xeyirleri, o əməlləri, fəzilətli əməlləri, xeyirleri kalbime yerleştirən Allah subhanahu ta'ala. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Errahmanirrahim. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Kitabımıza devam ediyoruz. Allah subhanahu ta'ala müvaffaq eylesin bizleri. Kalplerin ıslahı ile bağlı olan hadisler. Ve göstereceğimiz mevzu bugünkü Hidayetul qulubi minnetun ilahiyyatun. Qəlblərin hidayəti Allah subhanahu ta'ala tərəfindən olan bir nimətdir. Yəni Allah subhanahu ta'ala'nın bir minnəti, nimətidir. İbn Abbas radiyallahu anhümə Allah Resulü sallallahu aleyhi ve sellemin belə dua etdiyini deyir. Yəni İbn Abbas radiyallahu anhümə qal, kənə nəbiyyü sallallahu aleyhi ve sellem yad'u, yəqul, Rabbə inni və la tu'in aleyyə, və ansurni və la tansur aleyyə. وَمْكُرْ لِي وَلَا تَمْكُرْ عَلَيَّ وَهْدِنِي وَيَسِّرْ لِي وَيَسِّرِ الْهُدَى لِي وَانْصُرْنِي عَلَى مَنْ بَغَى عَلَيَّ رَبِّ جِعَلْنِي لَكَ شَكَّارًا لَكَ ذَكَّارًا لَكَ رَهَّابًا لَكَ مِطْوَاعًا لَكَ مُخْبِتًا إِلَيْكَ أَوَّاهًا مُنِيبًا رَبِّ تَقَبَّلْ تَوْبَتِي وَاغْسِلْ حُوبَتِي وَأَجِبْ دَعْوَتِي وَثَبِّتْ حُجَّتِي وَسَدِّدْ لِسَانِي وَاهْدِ قَلْبِي وَاسْلُلْ سَخِيمَةَ صَدْرِي Ravahu Ahmed ve Ehl-i Sünnet. İbn Abbas radıyallahu anhüme deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə dua edirdi ki, ey Rabbim, mənə yardım et, mənə qarşı yardım etmə. Yəni, mənə nəfsimə qarşı, düşmənlərimə qarşı, sənə ibadətə yönəlməyə mənə yardım et. O şeylər ki, nəfsim, şeytan və digər şeylər ki, mənə səndən ibadətdən yayındır, onlara kömək etmə, mənə qarşı. Ey Rabbim, mənə kömək et, mənə qarşı düşmənlərimə kömək etmə. Ey Rabbim, mənim üçün məkr et, mənə qarşı düşmənlərimə, yəni mənə qarşı məkr etmə. Ey Rabbim, mənə hidayət et və hidayəti mənim üçün asanlaşdır. Ey Rabbim, mənə qarşı, həddi aşına qarşı mənə kömək et. Ey Rabbim, məni sənə çoxlu şükr edən, səni çoxlu zikr edən, sənə çoxlu, yəni səndən çoxlu qorxan, sənə çoxlu yönelən, sənin qarşında əylən, sənə qarşı yönelən, sənə qarşı dönən, yəni tövbə edən, dönən bunlardan. Və ey Rəbbim, tövbəmi qəbul et və qəlbimi yu, yəni günahlarımı yu, ey Rəbbim, günahlarımı yu və dualarımı qəbul et və hüccətimi sabit et və dilimi doğru et və qəlbimi hidayət et. Və sinəmdəki pislikləri, yəni kini, pahalıq, həsədi və günahları, yəni qəlbimdən apar. Bu hədis, yəni bu əzəmətli hədis, Allah Rəsuluna sallallahu aleyhi və səlləmdən varid olan bu əzəmətli hədis bizə bildirmiş olur ki, qəlblərin hidayəti nədir? Qəlblərin hidayəti Allah subhanahu wa ta'alanın bir nimətidir. Yəni qəlblərin hidayəti yalnız və yalnız Allah subhanahu ta'aladan, yəni qulun özünün gücündə, qüvvətində deyil. Dedi ki, ayədə buyurur ki, Allah subhanahu ta'ala وَلَكِنَّ اللّٰهَ حَبَّبَ اِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَهُمْ ف۪ي قُلُوبِكُمْ وَكَرَّهَ اِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِسْيَانِ اُولَٰئِكَ هُمُ الرَّاشِدُونَ فَضْلًا مِنَ اللّٰهِ وَنِعْمَةً وَاللّٰهُ عَل۪يمٌ حَك۪يمٌ Lakin Allah size imanı sevdirdi və onu qəlbinizdə gözəlləşdirdi və küfrü, fasiqliyi və asiliyi isə sizin qəlbinizdə pis göstərdi. Yəni sizin qəlbinizdə küfrə, fasiqliyə, asiliyə qarşı nifrət oyatdı. Məhz onlar doğru yolda olanlardır. Raşid kimsələr onlardırlar, doğru yolda olanlar onlardırlar. Bu da məhz, yəni açıq-aşkar Allahın bir fəzilətidir, bir nemətidir. Yəni, bu insanın qəlbində imanı sevməsi, imanın bəzənməsi, küfrə qarşı qəlbində nifrət olması, asiliyə, fasiliyə qarşı qəlbində nifrət olması
açığı aşkar Allah'ın bir fəzilətidir, bir nimətidir və Allah hər bir şey biləndir və hikmət sahibidir. Və həqiqətən bu ayəni fikirləşdikdə, şeyh gətirir, bu ayəni fikirləşdikdə insan başa düşmüş olur, anlamış olur ki, həqiqətən qəlblərin hidayəti Allah Subhanahu Taala tərəfindən bir bəxşişdir, bir nimətdir. Qəlblərin hidayəti Allah Subhanahu wa Taala tərəfindən bir bəxşişdir və bir nimətdir. Və Allah Subhanahu wa Taala istədiyini hidayət edir, istədiyini hidayət edir və imanı onun qəlbində gözəlləşdirir. İmanı ona sevdirir və imanı onun qəlbində gözəlləşdirir. Küfrü, fasiqliyi, asili isə onun qəlbində pis göstərir, yəni ondan aralıdır. Və məhz onlar da doğru yollu olanlardır, yəni raşid kimsələr də məhz onlardırlar. İbn Qayyim rahmehullah deyir ki, "Fətəhbibuhu subhanahu l-iman ilə ibadihil müminin huva illiqa'u məhəbbətəhu fi qulubihim." İbn Qayyim rahmehullah deyir ki, Allah Subhanahu ve Taala bir qula, öz qullarına, mömin qullarına imanı sevdirməsi, yəni öz məhəbbətin, öz sevgisinin o qulların qəlbinə salmasıdır. Allah Subhanahu Taala mömin qullarına imanı sevdirməsi, öz məhəbbətin, öz sevgisinin o qulların qəlbinə yerləşdirməsidir. Lakin bir qul isə bir qulun digər bir qula bir şey sevdirməsi isə nədir? Sadəcə həmin o deyə sevdirəcəyi şeyin vəsiflərin zikr etməsi və onu sadəcə ona başa salması vəsiflərin zikr etməsidir. Amma qəlbinə yerləşdirməsi isə kimdəndir? Allah Subhanahu Taala'dan. Yəni bir qul məsəl üçün Allah bir nəfərə Allah Subhanahu Taala'nı dəvət edir. Allah Subhanahu Taala'nı tərifləyir. Allah Subhanahu Taala'na başa salır. İmanı ona sevdirmək istəyir. Bu nəyə niyə həmin kəs? Sadəcə onun vəsifləri, yəni gözəl vəsiflərin, yaxşı cəhətlərin ona zikr etmiş olur. Amma o sevgini isə qəlbə yerləşdirən kimdir? Sırf yəni onun qəlbdə yerləşməsi Allah Subhanahu wa Taala'nın bir nemətidir. Allah Subhanahu wa Taala'nın bir nemətidir. İnternet desin zəifdir. Başqa kimsəsə var, qoşaq alınsın. Hə? Olur. Note 8 yoxsa Redmi 10, Note 8 hansı? Note 8. Mi 8. Mi 8. Yoxdur. Aslında Allah razı olsun, sevək olun. İbn-i Qeym rahmetullah deyir ki, yəni, Allah subhanahu ta'ala imanı qulan, yəni mümin quluna sevdirməsi, yəni öz sevgisinin həmin qulun qəlbinə yerləşdirməsidir. Amma bir qulun digər qula bir şeyi sevdirməsi isə nədir? Sadəcə həmin o sevdirdiyi şeyin vəsiflərin zikr etməsi, yəni gözəl cəhətlərin, gözəl vəsiflərin zikr etməsidir. Amma onun qulun qəlbinə yerləşdirən isə Allah subhanahu ta'ala. Və burada deyir ki, İbn-i Qeym rahmetullah deyir ki, Allah subhanahu ta'ala burada iki şey qeyd edir. Öz mömin qullarının qəlbinə bu iki şeyi yerləşdirir. Yəni bu iki şey qəlblərinə qarşı bu iki şey edir Allah Subhanahu taala. Birincisi öz sevgisini onların qəlbinə yerləşdirir və həmin Allahın sevgisinə aparan şeyləri onların qəlbinə yerləşdirir. Və ikincisi isə onların qəlbində küfrə, fasiqliyə və asiliyə qarşı nifrət oyadır. Bir Allah Subhanahu taala öz mömin qullarının qəlbinə Allahın sevgisini yerləşdirir və ikincisi isə yəni o Allahı, yəni küfrə qarşı, yəni Allahın sevgisindən uzaqlaşdıran, yəni imandan uzaqlaşdıran şeylər ki var, küfürdür, fasiqlidir, asilidir, onlara qarşı Allah Subhanahu taala həmin qulun qəlbinə nifrət yerləşdirir. Yəni qul o şeylərə nifrət edir. Bu da İbn Qayyim rahmehullah sözün davamındadır ki, bu da açıq aşkar Allah Subhanahu taala fəzilətidir. Bu açıq aşkar Allah Subhanahu taala fəzilətidir və bir nemətidir ki, Allah Subhanahu wa taala həmin qulu öz başına buraxmır. Həmin qulu başlı başına buraxmır və ona imanı sevdirir və asilçilərə, küfrə, fasiqliyə qarşı onun qəlbində ikrah hissi oyadır.
Və Allah Subhanahu taala daha yaxşı bilir ki, hansı qəlblər buna layiqdir. Yəni imanı sevməyə və gözəlləşdirməyə və həmçinin küfrə və fasiqliyə, asiliyə nifrət etməyə hansı qəlblər daha layiqdirsə, Allah Subhanahu taala bunu daha yaxşı bilir və bunu orada o qəlblərə yerləşdirir. Qul bunu bildikdən sonra ki, yəni biz bildikdən sonra, qul bildikdən sonra ki, yəni qəlblərin hidayət olunması Allah Subhanahu taalanın bir bəxşişidir. Allah Subhanahu taalanın bir nemətidir. Allah Subhanahu taala tərəfindən qula verilən bir fəzilətdir. Həm yəni bu şeylər qula, yəni bəzi şeyləri vacib edir. Həm bu şeylər qula bəzi şeyləri vacib edir ki, birincisi həmin qula vacib edir ki, Allah Subhanahu taala həmd etsin. Allah Subhanahu ve Taala'ya həmd sanılır. Yəni çoxlu həmd etsin. Allah Subhanahu ve Taala'ya həmin bu nemətlərinə görə çoxlu şükür etsin. Və etiraf etsin. Allah Subhanahu ve Taala'nın ona verdiyi bu fəziləti, bu neməti qul etiraf etsin. Nədir ki, ayədə buyurur ki, Allah Subhanahu ve Taala və qalul hamdulillahi'llazi hadana li hada və ma kunna linehtediya laula an hadana Allah. Onlar deyərlər ki, yəni bizi buna hidayət edən Allah'a həmd olsun. Və Allah bizi buna hidayət etməsəydi biz bunlara hidayət olunmazdıq. Və Allah Rəsulu sallallahu alayhi və sallam əhsab günü deyir ki, səhabələrlə torpaq daşıyaraq deyir ki, vallahi laulallahu mehtedeyna və la sumna və la sallayna. Vallahi deyir, əgər Allah olmasaydı biz hidayət olunmazdıq. Nə oruç tutardıq, nə də namaz qılardıq. Və bu da yəni bunların hamısı, qəlblərin hamısı, yəni qəlblərin hidayət olunması, orada yəni imanın olması, Allah'a qarşı asiliyə, fasiqliyə, küfrə qarşı nifrətin olması hamısı Allah Subhanahu ve Taala'nın bir fəzilətidir. Həmçinin bunun faydalarındandır ki, İbn Qayyim rahmehullah davam edir, bilir ki, buyurur ki, bunun faydalarındandır ki, qul həmin həmdi Allah Subhanahu taala aid eləyir. Yəni bu əməlləri haqq eləyən, bu əməlləri qəlbə yerləşdirəni haqq yerləşdirməyə haqq eləyən Allah Subhanahu ve taala aid eləyir. Yəni öz nəfsindən heç bir şey görmür. Öz nəfsindən heç bir şey görmür. Bunların hamısının yalnız və yalnız Allah Subhanahu ve Taala tərəfindən olduğunu bilir. Allah Subhanahu ve Taala tərəfindən olduğunu bilir. Bu nemətlərin yalnız və yalnız Allahın ona bir fəziləti, bir neməti olduğunu bilir və bilir ki, bütün xeyirlər hamısı yalnız Allah Subhanahu ve Taala'nın əlindədir. Bütün fəzilətlər Allah Subhanahu ve Taala tərəfindəndir və bu da təvhidin tamamıdır ki, qulun tövhiddə ayaqları sabit olmaz, yəni qərar tutmaz, hətta bu şeyləri tam bilmədiksə, yəni bu şeyləri özündə görmədiksə, hiss etmədiksə və həmçinin o elmdə rasıx olmaz, bu şeyləri bilmədiksə. Və qul əgər bu şeyləri bilərsə, yəni bu şeyləri özündə görərsə, yəni bütün nemətlərin, fəzilətlərin Allah Subhanahu Taala'dan olduğunu bilərsə, o zaman Allah Subhanahu Taala'ya qarşı sevgisi artar. Allahla yəni ünsiyyəti artar, Allah'a yaxınlığı artar və Allahla görüşə can atar. Və Allahın zikr etməkdən, Allah Subhanahu Taala'nı zikr etməkdən, Allah'a itaat etməkdən həzz alır həmin qul. Hansı ki bu nemət, bu nemət dünya nemətlərindən daha üstün bir nemətdir. Və ikincisi isə, yəni ikincisi qul bu şeyləri bildikdən sonra ikincisi qulun üzərinə düşən ən yuqbilal abdu aləllah azza və cəllə da'iyən sailən raciyən tamiən fə innəl əmrə biyədilləh azza və cəllə. Yəni qul bunları bildikdən sonra ki, yəni bunların hamısı, yəni qəlbinin hidayət olunması, imanın onun qəlbinə sevdirilməsi və fasiqliyin, asiliyin, küfrün onun qəlbinə pis göstərilməsi Allah Subhanahu Taala'nın əlindədir. Qul bunu bildikdən sonra nə etməlidir? Allah Subhanahu Taala yönəlməlidir və Allah Subhanahu Taala dua etməlidir. Allah Subhanahu Taala yalvarmalıdır. Allah Subhanahu Taala yönəlməlidir ki, Allah Subhanahu Taala onun qəlbini hidayət etsin.
onun qəlbini hidayət etsin. Yəni, qul bilir ki, yəni, bunların hamısı Allah Subhanahu Taala'nın əlindədir. Onun üçün Allaha yönəlir, Allaha yalvarır, Allahın qarşısında zəlil olur ki, Allah Subhanahu Taala onun qəlbini hidayət etsin. Necə ki, hədisdə gəldiyi kimi, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, yəni, səhv-səhv durun, səhvləri düzəldin, mən öz Rəbbimə dua edəcəm. Və deyir, sahabilər onun dağında səhvlə dururlar və Allah Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Allahümme ləkəl həmdü kulluh. Allahümme la qabda limə besatta və la basıta limə qabatta və la hadiyə limə ədlalta və la mudullə limə hədeyt. ولا معطي لما منعت ولا مانع لما أعطيت ولا مقرب لما باعدت ولا مباعد لما قربت اللهم بسط علينا من بركاتك ورحمتك وفضلك ورزقك إلى أن قال اللهم حبب إلينا الإيمان وزينه في قلوبنا وكره إلينا الكفر والفسوق والعصيان واجعلنا من الراشدين اللهم توفنا مسلمين وأحينا مسلمين وألحقنا بالصالحين غير خزايا ولا مفتونين. الله رسول صلى الله عليه وسلم من دعاسنا دير ki اللهم حمدن حمص سندر Allahım həmdin hamısı sənədir. Allahım sənin yəni sənin daraltdığını genişləndirən yoxdur. Yəni Allah Subhanahu kimin ruzusun hər hansı bir şey daraldarsa onu genişləndirən yoxdur. Və yaxud da sənin genişləndirdiyini daralda bilən bir kəs yoxdur. Və Allahım sənin hidayət etdiyini azdıra bilən olmaz və sənin azdırdığını da hidayət edə bilən olmaz. Allahım sənin verdiyinə qarşısını alan bilən biri olmaz və sənin vermədiyini də verən bir kəs yoxdur. Və sənin uzaqlaşdırdığını yaxınlaşdıran birisi yoxdur və sənin yaxınlaşdırdığını Sənin uzaqlaşdırdığını yaxınlaşdıran biri yoxdur və sənin yaxınlaşdırdığını uzaqlaşdıran biri yoxdur. Allahım bizə, yəni bizə bol-bol öz bərəkətindən, rəhmətindən, fəzilətindən və ruzundan bizə ver. Hətta burasına qədər ki, Allahım imanı bizə sevdir və onu qəlbimizdə gözəlləşdir, onu qəlbimizdə bəzə. Və küfrü, fasiqliyi, asiliyi isə bizə pis göstərir, onu qəlbimizdə, yəni onlara qarşı nifrət var. Və bizi raşid olanlardan et və bizi müsəlman olaraq öldür, yəni canımızı müsəlman olaraq al və bizi müsəlman olaraq yaşad və bizi salihlərə qovuşdur, fitnəyə düşmədən və xızlana düşmədən. Və bu, həqiqətən bu dua əzəmətli bir duadır ki, müsəlman gərəyi bu duanı öz dualarının arasına qatsın və bu duaları etsin. Və həmçinin Allah Rasulunun sallallahu aleyhi və səlləminə ən çox etdiyi dualardan idi ki, Allah Rasulunun sallallahu aleyhi və səlləm deyərdir ki, Ya müqallibəl qulubi, səbbit qalbi alə dinik. Ey qəlbləri çevirən Rəbbim, qəlbimi dinin üzərində sabit et. Qəlbimi dinin üzərində sabit et. Və Əli ibn Əbi Talib radiyallahu anh deyir ki, Allah Rasulunun sallallahu aleyhi və səlləmə deyir ki, Allimni duaən ədullahi bihi. Mənə bir dua öyrət ki, onunla Allaha dua edim. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, Allah məni hidayət et, məni səddidini, yəni məni doğru et. Və deyir ki, hidayətlə, yəni doğru yolda hidayət olmasını, səddid isə yəni səhm, yəni oxumun, yəni atdığım oxların doğru, yəni hədəfə çatmasını istəyir Allah subhanahu aleyhi ve sellem. Və üçüncüsü isə, Üçüncü qul, yəni bildikdən sonra ki, qəlblərin hidayət olunması yalnız Allah Subhanahu Taala'nın əlindədir. Üçüncü qulun üzərinə düşən, yəni qulun özünün zəif olduğunu bilməsi. Qulun bilməsi ki, qul zəifdir. Yəni Allahın gücü və qüvvəti olmadan, Allah Subhanahu Taala'nın yardımı olmadan qulun həmin hidayətə yönəlməsi, həmin xeyirləri öz qəlbinə yerləşdirməsi mümkün deyildir. Yəni, lə həvlə və lə quvvətə illə billəh. Yəni, Allahın ona yardımı olmadıqsa, güc və qüvvət sahibi Allah Subhanahu Taala'dır. Və Allahın ona yardımı olmadıqsa, o heç bir xeyrə yiyələnməyə qadir deyildir. Necə ki, böyük tabinlərdən olan Mutarrif ibn Abdullah ibn Şixxi rahiməhullah deyir ki, əgər qəlbim çıxardılsa və deyir, sol əlmə qoyulsa, qəlbim çıxardılıb sol əlmə qoyulsa və bütün xeyirlər də gətirilib sağ əlmə qoyulsa, deyir. Mən deyir, o xeyirləridir qəlbimə yerləşdirə bilmərəm. Əgər bütün xeyirlər qəlbim çıxardılıb sol əlmə qoyulsa və
Ve bütün xeyirlər də gətirilib sağ əlimə qoyulsa, mən o xeyirləri qəlbimə yerləşdirməyə qadir deyiləm. Yalnız deyir Allah Subhanahu Taala həmin xeyirləri o qəlbə yerləşdirmədikcə. Yəni o qəlb, yəni şeyx burada başa salmaq istəyir ki, yəni xeyirlər əlimdə olsa, qəlbim də əlimdə olsa mən onu onun içinə qəlbimə yerləşdirə bilmərəm. Yəni xeyirləri, o əməlləri, fəzilətli əməlləri, xeyirləri qəlbə yerləşdirən Allah Subhanahu Taala'dır. Allah Subhanahu Taala'dır. Həqiqətən də qulun qəlbinin islahı, qulun qəlbinin düzəlməsi, təmizlənməsi yalnız Allah Subhanahu Taala'nın gücü və qüvvəti ilədir. Və dördüncüsü isə bu şeyləri bilməsi, yəni qulun bilməsi ki, imanı onun qəlbini yerləşdirməsi, imanı ona sevdirilməsi, küfürdən, asilikdən, fasilikdən uzaq durması Allah tərəfindəndir. Qulun bunu bilməsi həmin qulu ucubdan. Ucub nədir? Özünü bəyənməkdən. Özünü bəyənməkdən uzaq tutur. Yəni qul bu nemətlərin, onda olan nemətlərin, yəni qul itaat etdikdə, ibadət etdikdə, Allah Subhanahu Taala daim yönəldikdə görürsən şeytan onun nədir? Öz nəfsin bəyənməyə ona vəsvəsə eləyir. Allah Subhanahu Taala qorusun ki, yəni bu çox pis haldır. Hansı ki qul yəni o itaətlərlə təsəvvür ki itaətlər eləyir qul, ibadətlər eləyir və onunla cəhənnəmə düşür. Allah Subhanahu Taala qorusun. Təsəvvür et. Yəni biri var günahları başa düşdü. Və bir də var ki, yəni ibadətlər eləyir, itaətlər eləyir, hə? Amma nədə onlarla cəhənnəmə düşür. Necə? Yəni həmin əməllərdə ucub gəlir. Allah Subhanahu bizləri qorusun. Yəni ucub gəlir, həmin əməlləri özündən görür və Allaha aid etmir. Allah Subhanahu qorusun və əməllər, həmin əməlləri də batıl olmuş olur, pis olmuş olur. Allah Subhanahu Taala bizləri qorusun. Və qul da yəni bu şeyləri bildikdə, yəni bunların hamısı Allah Subhanahu Taala'dandır. Bu Allah Subhanahu Taala'nın fəzilətidir. Yəni sırf Allah Subhanahu Taala bir bəxşidir, bir nemətidir. Qul bunu bildikdən sonra öz nəfsindən o məğrurluğu, o ucubu, yəni özünü bəyənməyi özündən dəf etmiş olur. Ola bilər ki, yəni qul oruç tutsun, namaz qılsın, sədaqə versin və yaxud da elm tələb etsin. Və yaxud da elm tələb etsin. Və digər salih əməllər etsin. Və bununla yanaşı, bunları etməklə yanaşı, qul nə etməlidir? Yəni, həmin bu məşğul olduğu ibadətlər, yəni onun etdiyi bu əməllərin sırf Allah Subhanahu Taala tərəfindən, Allah Subhanahu Wa Taala tərəfindən ona olan bir nimət olduğunu bilməlidir. Və bunu bildiyi zaman, bunu başa düşdüyü zaman həmin ucubdan, nəfsini bəyənməkdən qul uzaq olmuş olur. Və İbn-i Qeym rəhməhullah buyurur ki, yəni nemət yalnız Allah Subhanahu Taala'nındır. Yəni minnət yalnız Allah Subhanahu Taala'nın tək olaraq Allah Subhanahu Taala'nındır ki, öz qulunu ona qarşı ibadət, itaat üzərində etmişdir. Yəni qulunu Allaha qarşı ibadət, itaat üzərində edən Allah Subhanahu Taala'dır. Necə ki Allah Subhanahu Taala buyurur ki, yəni bu əzəmətli nemətlərin, bu əzəmətli nemətləri qula verən Allah Subhanahu Taala'dır. Və necə ki Allah Subhanahu Taala buyurur ki, "Və mə bikum min ni'mətin fəmin Allah." Sizdə olan bütün nemətlər hamısı Allah Subhanahu və Taala'dandır. Və sonra deyir ki, Allah Subhanahu Taala başqa yerdə buyurur ki, "Və lakinna Allaha habbəbə ilaykumul imana və zayyanahu fi qulubikum." وَكَرَّهَ إِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِسْيَانَ أُولَٰئِكَ هُمُ الرَّاشِدُونَ Yəni, qabağda xatırlatdığımız ayə, yəni, lakin Allah imanı sizə sevdirdi və qəlbinizdə onu gözəlləşdirdi. Və küfrü, fasiqliyi, asiliyi isə qəlbinizə pis göstərdi. Yəni, qəlbinizdə bunlara qarşı nifrət oyatdı. Və onlar məhz doğru yolda olanlardırlar. Raşid kimsələr də məhz onlardırlar. Və deyir, yəni qulun bu şeyləri görməsi, bu şeyləri öz nəfsində müşahidə etməsi, öz nəfsində görməsi, yəni qulun tövhidin kamilləşdirən şey məsələlərdəndir ki, yəni qul bu şeyləri nə qədər görərsə, yəni həmin nemətlərin Allahdan olduğunu nə qədər bilərsə, öz nəfsindən görməzsə, onun tövhidi də kamilləşmiş olar. Burada deyir, faydalar var. İbn-i Qeym rəhməhullah gətirir ki, burada faydalar var. Ki, həmin bu şeylər, yəni qulun
həmin nimətləri Allah Subhanahu Taala'dan görməsi, öz nəfsindən görməməsi onunla ucub və riya arasına bir maniyə qoyur. Yəni qul nimətlərin Allahdan olduğunu bildikdə, onları öz nəfsindən görmədikdə həmin bunlar bu cür olması, bunu bilməsi onunla əməllərində ucub gəlməsindən və əməllərində riya etməsinin arasına bir maniyə qoyur. Yəni onunla onun həmin ucubun və riyanın arasını ayırır. Və qul bildikdə ki, yəni qul öz nəfsində, öz üzərində müşahidə etdikdə ki, yəni onu müvəffəq eləyən, onu hidayət eləyən, ona bütün nimətləri verən Allah Subhanahu ve Taala'dır və bunu öz nəfsində müşahidə etməsi onu ucubdan və riyadan və insanlara minnət etməkdən yayındırır, məşğul eləyir. Yəni qul öz nəfsi ilə məşğul olur, həmin nemətlərin Allah Subhanahu Taala'nın olduğunu bilir və bunun öz üzərində müşahidə eləyir, hətta nə deyir, digər o ucuba, riyaya və insanlara minnət qoymağa vaxtı qalmır. Yəni özün bununla məşğul etmiş olur. Və bununla da qəlbindən ucubu və dilindən də minnəti qaldırmış olur. Və bunun üçün də ucubun belə deyək ucubun dərmanı vardır ki, Quran-Kərimdə keçdiyi kimi məşəallahu la quvvata illə billah. Yəni qulun deməsi ki, məşəallah la quvvata illə billah. Yəni Allah istədi olduğu Allahdan başqa güc qüvvət sahibi yoxdur. Allahdan başqa güc qüvvət sahibi yoxdur. Və qula, yəni qula əgər onu bir şey qulun, qul öz malında, övladında və yaxud da əməlində hər hansı bir şeydə ona verilən bir nemətdə, yəni ona ucub gələrsə, ondan ucuba düşərsə, onun nə deməsi lazımdır? Yəni, məşə Allah, lə quvvətə illə billəh. Yəni, belə deməsi lazımdır ki, necə ki, ayədə gəlir ki, və ləvlə iz dəxaltə. Cənnətəkə qultə məşə Allah, lə quvvətə illə billəh. İn tərani ənə qallə minikə mələm və vələdə. Kaş ki, bağına girdiyin zaman, maşallah, qüvvət yalnız Allaha məxsusdur deyədin. Əgər var dövlətsə və övladsa, məni özündən kəsib sayırsansa. Yəni, bu da nə deyək? Yəni, bu da Allah Subhanahu Taala nimətlərin, yəni qulun öz üzərində xatırlaması. Yəni ki, sən gələk Allah Subhanahu Taala nimətlərin öz üzərində xatırlayardın. Və biləydin ki, yəni bütün işlər, bütün əmrlər, bütün işlər hamısı Allah Subhanahu Taala'nın istəyi ilədir və Allah Subhanahu Taala'nın əlindədir. Və Allahdan başqa heç bir güc qüvvət sahibi yoxdur. Yəni bütün fəzilətlərin, yəni bütün bu nimətlərin sənə verilməsi, bütün bu fəzilətlərin sənə verilməsi hamısı Allah Subhanahu Taala'ndır. Hansı ki, verən də, alan da, ucaldan da, alçaldan da, həmçinin genişləndirən də və daraldan da yalnız Allah Subhanahu Taala, yəni birinin ruhusun, ömrün genişləndirən və yaxud daraldan onu qısa edən Allah Subhanahu Taala'dır. Və bütün işlərin hamısı Allah Subhanahu Taala'nın əlindədir və Allah Subhanahu Taala'nın fəziləti, yəni onun nimətlərinin hamısı Allah Subhanahu Taala'nın fəzilətindəndir. Və beşincisi isə qulun öz nəfsi ilə mücahidə etməsi, qulun öz nəfsi ilə çalışması. Yəni qul bildikdən sonra ki, yəni Allahı, yəni imanın qəlbinə sevdirilməsi, küfürdən, asilidən, fasiqliyə nifrət etməsi Allah Subhanahu Taala'dandır. Qulun öz nəfsi ilə mücahidə etməsi, çalışması ki, həmin səbəblərdən yapışması ki, o həmin iman onun qəlbində sevdirilsin. Necə ki, ayədə keçir ki, Allah Subhanahu Taala buyurur ki: "Vallazina cahadu fina lanahdiyannahum subulana və innallaha lama'al muhsinin." Kim bizim üçün cəhd edərsə, biz onları yollarımıza yönəldərik. Və Allah həqiqətən Allah mühsinlərlə, yaxşı iş görənlərlə bərabərdir. Və bu məqam, yəni qulun, yəni həmin bu məqama çatması quldan bir mücahidə, yəni bir çalışqanlıq tələb eləyir. Bir çalışqanlıq tələb eləyir ki, yəni qul öz nəfsi ilə mücadilə etsin. Qul öz nəfsi ilə çalışsın, yəni öz nəfsi ilə
çalışsın, yani öz nəfsi yönətsin, öz nəfsi ilə mübarizə aparsın ki, həmin bu şeylərə yiyələnməyə müvəffəq olsun. Nedir ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, İhris alə mə yənfə'uqa və sta'in billəh. Yəni, sənə faydalı olan şeyə həris ol və Allahdan kömək istə, və Allahdan kömək istə. Yəni, bununla da qul, yəni zəlalətdən, zəlalət əhlindən, zəlalətə yönəldən, yəni o günahlara, fitnələrə, şərrlərə yönəldən, fitnə və şər qapılarını yönəldən şeylər ki var, qul onlardan uzaq olmalıdır. Qul onlardan uzaq olmalıdır ki, yəni öz nəfsin onlardan qorumuş olsun. Öz nəfsin onlardan qorumuş olsun və Allaha doğru getdiyi yoldan elə bil ki, büdürəməsin. Allaha doğru getdiyi yolda büdürəməsin və doğru düzgün istiqamət tutsun. Ayədə keçdiyi kimi Allah Subhanahu buyurur ki: "Fələmmə zəğu və əzəğə Allahu qulubəhum." Yəni onlar azdılar və Allah da onların qəlbini azdırdı. Allah Subhanahu qorusun. Və İbnül-Qeym rahimehullah buyurur ki, yəni bunların hamısı 4 şeyə qayıdır. Bunların hamısını idarə etmək 4 şeyə qayıdır. Niyyətun sahihətun və quvvətun aliyyətun yuqarinuhumə rəğbətun və rəhbətun. Birincisi, səhih niyyət, doğru niyyət. İkincisi, güclü, yəni qüvvət, insanın qüvvətli olmaq, bunlar hamısı izah olunacaq, şeyh izah edilməz. Və həmsinin rəğbə, yəni insanın rəğbətli olması və rəhbə, yəni qorxması, yəni ümid etməsi və qorxması. Və bu 4 qayda var, bu 4 məsələ var, bu 4 qayda var ki, bütün həmin o sadaladığımız məsələlərin hamısı bu 4 qaydaya qayıdır. Və qula baş verən, qulun imanında, onun zahiri və batini əhvallarında qula baş verən bütün naqisliklər yalnız bu 4 qapıdan ona daxil olmuş olur. Yəni, qula baş verən bütün naqisliklər bu 4 qapıdan ona daxil olmuş. Bir, niyyətinin səhih olmasında, qüvvətinin zəif olmasında, ümidində və bir dənəyində qorxmasında, ümidində və qorxmasında. Ona baş verən, ona baş verən bütün həmin bu şeylər nədən baş verir? Yəni, bu 4 məsələdən baş verir. Və bu da, şeyh burada onu şərh edir ki, yəni bunların hamısını əhatə edən, burada mələku hədə şəni, yəni bunların hamısını özündə cəm edən, bu 4 şeyə qayıdır, bunu izah edir ki, burada Allah Muaz radiyallahu anhunun Allah Rasuluna sallallahu aleyhi ve sellem'e verdiği sualda bunun izahı var ki, Allah Rasulü sallallahu aleyhi, Ebu Zer radiyallahu anhu, Muaz radiyallahu anhu, Muaz radiyallahu anhu Allah Rasuluna sallallahu aleyhi ve sellem'den əməllər haqqında soruşur ki, onu cənnətə salacaq və cəhənnəmdən uzaqlaşdıracaq. Və Allah Rasulü sallallahu aleyhi ve sellem ona İslamın rüknlərin, şərtlərini xatırladır və sonra deyir ki, sənə yəni işin başı və həmsinin sütunları və həmsinin zirvəsi haqqında xəbər verirmi? O deyir ki, bəli, Allah Rasulü sallallahu aleyhi ve sellem bunları dedikdən sonra və ona deyir ki, ələ uxbiruka bi mələki zəlikə kullihi, yəni bunların hamısını əhatə edən bir şey sənə xəbər verirmi? Vaz radiyallahu anhu deyir ki, bəli, Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, kuffə aleykə həzə, yəni dilin tutaraq ki, buna sahib ol, buna qoru. Və Muaz radiyallahu anh deyir ki, ey ya Rasulullah, və innə lə müəxizunə bimə nətəkəlləm, yəni biz danışdıqlarımıza görə məyər hesaba çəkiləcəyik və Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, səkilətkə ummukə ya Muaz, və həl yəkubbun nəsə finnəri alə vücuhihim, əv qalə alə mənəxirihim illə hissaydu əlsinətihim. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, ey Muaz, anan səni itirsin, məyər insanları üzü üstə və yaxud da burunları üstə cəhənnəmə salan onların dillərinin qazandıqları deyilmi? Yəni, burada şeyh bunu izah eləmək istəyir ki, yəni bunların hamısını əhatə eləyən, yəni nədir? Həm yuxarıda sadaladıqlarını əhatə eləyən, yəni dil, dilə, elə ki, dilə sahib çıxması həmin o şeyləri əhatə eləyir. Burada da şeyh gətirir ki, insanın həmin o 4 şey, 4 şey şeyh qabağda sadaladı, doğru niyyət, səhih niyyət, yəni güclü qüvvətli olması, müsəlmanın güclü qüvvəti, güclü qüvvət və rəğbə, yəni ümid və qorxusu və qorxması. Bu 4 şey bütün, yəni yuxarıda sadaladığımızın hamısını əhatə edir. Qulun, deyir şeyh gətirici, qulun işləri tam olmaz, yəni əməlləri tam olmaz.
bütün şeyler tam olmaz, hətta bu dört şeyi yani düzelmədiksə, bu dört şeyi cəm etmədiksə. Bunlar da şeyh sadalayaq deyir ki, yani hansı ki bunlar nədir? Bunlar qəlbi hərəkət etdirən məsələlərdir. Bunlar qəlbi hərəkət etdirən məsələlərdir. Bunların hamısı da qəlblə bağlıdır. Çünki qəlb, qabaqda xatırlatdığımız kimi, qəlb nədir? Bədənin padişahıdır, bədənin məlikidir. Və bütün bədən üzvləri də qəlbə tabi edilir. Hədisdə keçir ki, Əllə və inni fil cəsədə mudqatan izə salihət, salihəl cəsədü kulluhu. Və izə fəsədət, fəsədəl cəsədü kulluhu, Əllə və hiyəl qalb. Bilin və agah olun ki, qəlbdə elə bir ət parçası var ki, o islah olarsa bütün cəsəd, bütün bədən islah olar. O fəsada uğrayarsa bütün bədən fəsada uğrayar və bilin və agah olun ki, o qəlbdir. Birinci, bunların birinci əhəmin uyuş nədir? Niyyətü sahihə. Birinci, sənin sağlam niyyət. Yəni, qulun niyyəti sağlam olmadıqca, yəni özü ilə Allah arasında olan niyyəti sağlam olmadıqca nədir? Onun işləri, həmin bu işləri düzgün olmaz. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem hədisində gəlir ki, innəməl əmələ bin niyyət və innəmə likulli mri in mənəvə. Yəni, hər bir, həqiqətən əməllər niyyətlərə görədir və hər bir kişiyə onun niyyəti vardır. Və niyyət həqiqətən dinin əsası və onun qaydası, onun üzərində qurulduğu qaydalardandır. Və bunun üçün də qulun ən önəm verdiyi, ən əhəmiyyətli qul üçün ən əhəmiyyətli məsələ olan öz niyyətini düzəltməsidir. Niyyətinə önəm göstərməsidir. Yəni, Allaha doğru getdiyi yolda niyyətinə önəm verməsi, niyyətinin səhihliyinə, doğruluğuna önəm verməsi və niyyətini düzəltməsidir. Çünki niyyət səhih olmadıqca, doğru olmadıqca, nədir? Onun digər əməlləri də doğru olmaz. Yəni, qul namaz qılsın, oruç tutsun, həcc etsin və bütün ibadətləri etsin. Bunların hamısı harada qayıdır? Niyyətin salih olmasına qayıdır. Və əməllər mötəbər olmaz hətta o vaxta qədər ki, niyyət salih olmadıqca, niyyət səhih olmadıqca. Və qul etdiyi bütün əməllərində, həmin əməlləri yalnız və yalnız Allah üçün etməlidir və yalnız Allahın razılığını qazanmaq üçün etməlidir. Hər hansısa bir, yəni dünya mənfəətinə görə və hər hansısa bir şeyə görə yox, yalnız və yalnız Allahın razılığını qazanmaq üçün etməlidir. Ayədə gəldiyi kimi, وَمَنْ اَرَادَ الْآخِرَةَ وَسَعَى لَهَا سَعْيَهَا وَهُوَ مُؤْمِنٌ فَأُولَٰئِكَ كَانُ سَعْيُهُمْ مَشْكُورًا. Kim ahirəti istəyərsə, ahirət diyarını istəyərsə və onun üçün səy edərsə, yəni iman gətirdiyi halda, mümin olduğu halda onun üçün səy edərsə, onların o səyləri, o yəni etdikləri əməllərə görə onlar, yəni onlara təşəkkür olunan, yəni onların əvəzi verilər onlara. Və Allah subhanətlə qulun əməlinə görə ona savab verməz. Onun əməlini mükafatlandırmaz, hətta o vaxta qədər ki, qulun niyyəti səhih olmadıqsa. Allah subhanələ bizə müvəffəq etsin. Və ikincisi isə quvvətun aliyyətun, yəni üstün güclü bir qüvvət, yəni güclü qüvvətli olmasa. Burada da, ey quvvətun fil qalbi bi ən yəkunəl qalbu mə həzihin niyyəti salihəti qaviyyən fil iqbəli alət dayət. Yəni, buradan da yəni, güclü qüvvətli olmaq, buradan da nədir? Qəlbin güclü qüvvətli olması. Yəni, qəlbin güclü qüvvətli olması ki, yəni, həmin o sağlam niyyət ki var, onunla yanaşı qəlb sağlam olur. Yəni, qəlb o qədər güclü qüvvətli olur ki, öz sahibin ibadəti yönəldir. Allaha itaəti yönəldir. Allah subhanətə alaya qarşı asilidən çəkindir. Yəni, elə bir ki, Allaha qarşı itaətdə tənbəllik etmir. Allaha qarşı itaətdə tənbəllik etmir. Bu da nədir? Bu da qəlbin qüvvəsi, qəlbin gücüdür. Və buradan da deyir məqsəd, yəni bildiyi ki, qəlbin qüvvəsi, necə ki, qəlbin qüvvəsidir, yəni bədənin qüvvəsi yox. Onun üçün ki, deyir, elə insanlar var, məyər deyir, görmürsən ki, elə insanlar var ki, yaşlı kişidirlər, yaşlı insandır. Hə? Əzənin vaxtı gəldiyi də. Durur, yəni həmin o ağrımasına, bədəninin əziyyətə düşməsinə baxmayaraq dəstəmaz alır. Evdən çıxır, meçdə namaza gedir, əsas suyu içənə. Yəni bədəni nədir? Qüvvətsizdir. Amma onu oraya aparan nədir?
qəlbinin qüvvətli olması. Yəni, qəlbinin qüvvətli olmasına görə həmin o bədəni zəif olan, yaxşı, axsaqqal bir kişi asasına söykənə, yəni şiddətli görürsən soyuqda nədir? Məscidə Allahın evinə gedir namaz qılmağa. Amma neçə-neçə görürsən, neçə-neçə cavan insanlar, yəni güclü, qüvvətli, bədəni qüvvətli olan insanlar var ki, Allah Subhanahu Taala'nın evinə getmirlər, namaza getmirlər və onun bunun vacib olduğunu bildikləri halda, bunun yəni günah, ora getməməyin günah olduğunu bildikləri halda. Onlar nədir? Onlar bədəncə qüvvətli olsalar da, onların qəlbləri zəifdir, qəlbləri gücsüzdür. Və bir Haqqı Rahimehullah, yəni Şuəbül İmandə rivayət elədiyi hədisdə gəlir ki, Şuəbül İmandə rivayət edir ki, "İnna Allah azza və cəllə cəalə quvvətəl mü'mini fi qalbihə və ləm yəcəalhə fi əzaihə. Ələ tərəvnə şeyxə yəkunu zəifən yəsumul həvacir və yəqumul leyl və şəbəbu yə'cizu an zəlik." Deyir Allah, həqiqətən deyir Allah Subhanahu Taala qüvvəti, möminin gücün qüvvətini onun qəlbində etmişdir. Möminin gücün qüvvətini onun qəlbində etmişdir. Onun əzalarında yox, qəlbində etmişdir. Məyər deyir, görmürsünüz ki, yaşlı, yəni qoca bir kişi gündüzləri, yəni isti günlərdə oruç tutur. İsti günlərdə oruç tutur. Və gecələri namaza durur, qiyam-ı leylə durur. Və neçə-neçə cavanlar var ki, yəni bədəni güclü olan insanlar var ki, cavanlar var ki, bundan aciz qalıblar, bundan aciz qalıblar. Və bəzən onlar ki, həqiqətən sən görərsən, yəni neçə-neçə yaşlı insanları görərsən və bundan təəccüblənərsən ki, yəni onlar bədənlərinin zəif olmasına rəğmən neynirlər? Qəlblərinin güclü olmasına görə ibadətlərdə, itaətlərdə hansısa bədəni cavan olan, bədəni güclü olan cavanlardan, lakin qəlbi zəif olan cavanlardan daha çox ibadət edirlər, daha çox itaətə yönəlirlər. Yəni, 5 vaxt görürsən namazlarda olurlar, 5 vaxt namazı bıraxmırlar. Hansı ki, həmin o cavan ki var, yəni bədəni qüvvətlidir, lakin namazlarda görürsən ki, az-az görsənir və yaxud da görsənmir. Bu da onun qəlbinin zəifliyindən xəbər verir ki, bədəni güclü olsa belə qəlbi zəifdir. Və üçüncü, dördüncü isə Ər-rağbətü və rəhbə. Və bu iki xislət də qəlbin sifətidir. Bu nədir? Qəlbin sifətidir. Və qəlbi ən çox hərəkətə gətirən şeylərdir bunlar. Yəni, Ər-rağbə, yəni qulun Allaha qarşı rəğbəti olması, yəni Allahın ümidi və Ər-rağbə, yəni qorxması. Bu iki şey qulun qəlbin ən çox hərəkətə gətirən məsələlərdir. Qulun qəlbin ən çox hərəkətə gətirən məsələlərdir. Yəni, qulun qəlbin Allaha yönəldən, Allaha itaətə yönəldən və pis-pis şeylərdən, günahlardan, çirkinliklərdən, rəzilliklərdən qulu alıqoyan, qulu çəkindirən ən əzəmətli məsələlərdir ki, bu iki şey, qul bu iki şeylə, bu iki şeyin qəlbində olması ilə Allaha yönəlir və o pis əməllərdən çəkilir. Və qulun əgər Allah, yəni rəğbə, yəni rəğbəti, ümidi, yəni Allah Subhanahu Taala ona vəd etdiyi nemətlərə, Allah Subhanahu Taala ona vəd etdiyi o şeylər ki var, yəni Allah Subhanahu vəd etdiyi cənnətə, cənnətdə olan o nemətlər, o mükafətlər ki var, qul buna ümid etdiyicə nədir? Allah Subhanahu Taala yönəlir. Allah Subhanahu Taala doğru can atır. Allah Subhanahu Taala ibadətə, itaətə yönəlir. Və Allah Subhanahu, yəni yaxşılıqların çoxaldır. Allaha yaxınlaşdıracaq əməllərin çoxaldır. Allah Subhanahu Taala savablarına, ona vəd etdiyi o şeylərə, o həmin o nemətlərə, o cənnətə və orada olan nemətlərə yiyələnmək üçün. Və həmçinin qəlbində, qulun qəlbində qorxusu güclü olarsa, qorxusu güclü olarsa, nə deyir? Allahın əzabından, Allahın cəhənnəm odundan, Allahın qəzəbindən qorxusu həmin qulu Allaha qarşı asilişdən, yəni rəzil əməllərdən, çirkin əməllərdən, Allaha qarşı üsyan etməkdən həmin qulu çəkindirir ki, qul da nə etmiş olur? Ümid etməklə Allah Subhanahu Taala yönəlmiş olur, qorxmaqla, Allahın əzabından qorxmaqla həmin o günahlardan, həmin o asilişlərdən qul çəkinmiş olur. Və həqiqətən bu dörd şey var ki, bu dörd şey İbn-i Qeym Rahimahullah dediyi kimi, yəni bütün o naqisliklər, qulda olan naqisliklər, imanın zəifliyi, hamısı bu dörd şeyə qadir. Birincisi, niyyətinin səhv olmamasına, ikincisi,
qəlbinin qüvvətli olmasına, üçüncüsü olmamasına. Yəni qulun imanının zəif olması, qulun imanının zəif olması. Birincisi niyyətinin səhv olmamasına qadir, ikincisi qəlbinin qüvvətli olmamasına, üçüncüsü yəni ümidinə, ümiddə yəni ümidində problem olmasına və rəhbər, yəni qorxusunda problem olmasına. Yəni qulun niyyəti səhv olarsa, əməllərində niyyətini düzəldərsə və qəlbi güclü olarsa və ümidində, ümidi və qorxunu düzgün, doğru düzgün yönəldərsə, doğru düzgün istifadə edərsə, yəni Allahın yanında olanlara, Allahın cənnətinə, nimətlərinə ümid edərsə və həmçinin əməllərinin qəbul olmağına ümid etmə. Bunlara ümid edərsə, nə deyir, bu həmin qulu Allaha itaətə, ibadətə yönəldər. Və həmçinin qorxusu, Allahdan qorxması, yəni Allahın əzabından, Allahın odundan qorxusu həmin qulu və həmçinin əməllərinin qəbul olmamasından qorxması, yəni bu da həmin qorxunun içində daxildir. Həmin qulu Allaha asilikdən, Allaha qarşı günah etməkdən həmin qulu çəkindirir ki, Allah subhanahu taala bizləri müvəffəq eləsin, özünü sevib, razı qaldığı əməllərə. Və Allah subhanahu taala hamımızın qəlblərini qorusun və imanı bizə sevdirsin və onu bizim qəlbimizdə gözəlləşdirsin. Və bizi hidayət rəhbərlərindən etsin və bizi raşid kimsələrdən etsin. Özündən bir minnət olaraq, bir fəzilət olaraq şeyxin etdiyi duadı Allah subhanahu taala bizlərdən qəbul etsin. Və subhanakallahumma bihamdika əşhədu ən la ilaha illə əntə əstəğfiruka və ətubu ilayk.